Türkiye'de inflasiya ve qiymətlərin artması Hakim Ədalət və İnkişaf Partiyasının reytingini xeyli geriledib. Reuters'in məlumatına görə, sentyabrda ölkədə inflasiyanın səviyyəsi 20%'e yaxın olub ki, bu son 2 il yarımda ən pis göstəricidir. Ərzaq məhsullarının isə təxminən 29% bahalaşdığı müşahidə olunur. Reuters yazır ki, hakimiyyətin indi inflasiya ilə mübarizə səyləri problemlə üzləşib. Belə ki, pul kredit siyasətinin yumşaldılması nəticəsində milli valyuta lirənin ucuzlaşması idxal qiymətlərinin də artmasına səbəb olur. Metropol Araşdırmalar Mərkəzinin keçirdiyi son rəy sorğusuna əsasən, əgər indi seçki keçirilsə, Prezident Rəcəb Tayyip Erdoğanın hakim partiyası 26%'dən bir qədər artıq səs toplaya bilər. Əsas müxalifət partiyası hesab olunan Cumhuriyyət Xalq Partiyası 21%'dən bir qədər artıq səslə ikinci yerdə gəlir. Sonraki yerləri 13%'ə yaxın səslə müxalifətdə olan İYİ Partiya, 9%'lə Kürtpərəz Xalqların Demokratik Partiyası, 8,5%'lə isə Milliyyətçi Hərəkət Partiyası gəlir. Milliyyətçi Hərəkət Partiyası Prezident Erdoğanın hakim partiyası ilə bir koalisiyadadır. Qeyd edək ki, Türkiyə mediası bu araşdırma mərkəzini bir neçə il əvvələ qədər hakim AKP partiyasına yaxın qurum kimi təqdim eləsə də, sonradan onun rəhbərinin qısa müddətdə Fətulla Gülən olayları çərçivəsində saxlanması ilə araşdırma mərkəzi də hakimiyyətlə məsafə saxlamağa başlayıb. Metropol əhalinin daha çox hansı siyasətçiyə üstünlük verməsi ilə də maraqlanıb. Məlum olub ki, Ankara meri, müxalifətdə olan Cumhuriyyət Xalq Partiyasının təmsilçisi Mansur Yavaş 55%'dən artıq səslə öndə gedir. İkinci yerdə də 47%'lə yenə bu partiyadan olan İstanbul meri Əkrəm İmamoğlu gəlir. Hazır ki, Prezident Erdoğanın reytingi isə 41% olub. 2018-ci ildə keçirilən prezident seçkisində o 52%'dən çox səs toplamışdı.